Salam, hörmətli müəllimlər. MHM kitabından Birləşmələr Nəzəriyyəsi, Çoxluqlar, Binomial Açılışlar bölməsinə aid olan test tapşırıqlarının izahına baxaq. Əgər bu video sizin üçün faydalıdırsa, kanala abunə olmağı, videonu bəyənməyi unutmayaq. Fikirlərinizi rəy bölməsində gözləyirəm. Test altında birinci sualdan başlayırıq. Dairəvi məsa ətrafında 4 qız və 3 oğlan, 4 dənə qızdır və 3 dənə də oğlan var. Kitab oxumaq üçün əyləşdilər. Oğlanların üçünün də yanaşı olmadığı müxtəlif halların sayını tapın. Yəni, yanaşı deyilsə, yəni oğlanlar bir arada gəlməyəcəkdir. Aralarında qızlar var. Üçü də bir arada olmayacaq. Onda biz necə eləyərik? Düşünək ki, üçünün də bir arada olmasının əvvəlcə hesablayaq və ümumi haldan çıxardaq. Əgər oğlanlar üçü də bir aradadırsa, buna bir nəfər kimi baxsaq, 4-ün üstünə 1 gələn eləyir 5. Amma dairəvi masa ətrafında bilirsiniz ki, məsələn, n saydadırsa, n-dən 1 çıxardıb, yəni yer dəyişməsində də n-1 faktorial yazırıq. Ona görə 5 nəfərsə 5-dən 1-ni çıxardıram 4 faktorial, amma oğlanlar özləri də öz aralarında yer dəyişmə edə bilərək. Məsələn, ta ki, Əli, Həsən, Cəfər. Burada birinci Əli oturur, ikinci seçimdə məsələn Həsən oturur, üçüncü seçimdə məsələn Cəfər oturur. Bunların öz aralarında da yer dəyişmə var deyə vırıram 3 faktoriala. Bunu hesablayaq. 4 faktorial 24-dür. 24-ü 3, 2, 3, 6-ya vursaq. 4, 6, 24, 2, 6, 12, 144. 144-dür. Ümumi hal nə qədədir? Burada cəmsi 7 nəfər var. 7 nəfər dairəvi masa ətrafında oturanda 6 faktorial qədər yer dəyişmə eləyir. Deyəcəyik ki, niyə 6 faktorial? Yenə də dediyimiz kimi dairəvi masa ətrafındadırsa, bir çıxartmalıyıq içərisində. Məsələn, 7 nəfərdirsə 6 faktorial götürəcəyik. 5 nəfərdirsə 4 faktorial yer dəyişməyə götürəcəyik. 6 faktorialdan çıxardıram neçəni? 144-dür. 6 faktorial nədir bəs? 6 faktorial 720-dir. Çıxardıram 144-dür. Demək, 0-dan 4 çıxardaram 6, 11-dən 4-ün çıxardaram 7, 6-dan 1-ün çıxardaram 5. 576 doğru cavabım E variantı. Yəni, yanaşı olmamasını soruşurdu. Mən yanaşı olmasını tapıb, ümumi haldan çıxartdım onu. İkinci sual. Sinifdə 15 şagird oxuyur. 15 şagird. Sinifdəki qızlardan düzəldilə biləcək 2 nəfərlik qrupların sayı sinifdə olanların sayına 6 nəfər çox olar. Mən qızların sayını bilirəmmi? Bilmirəm. Ona görə qızların sayına qızlar, bir də oğlanlar da 2, yəni şagirdlər deyəndə qız və oğlanlardan ibarətdir. Bura x deyirəmsə oğlanlar olur 15-8. Demir, 2 nəfərlik qrup düzəldirəm. Yəni, qızlardan 2 nəfər seçirəm. Kombinizon yazısın, çünki yer dəyişmə mənalı deyildir bu da. Sadəcə, qızların arasında 2 nəfərlik qruplar düzəldirlər. Bu bərabər imiş, deyir, oğlanların sayından, oğlanların sayı 15.008-dir. 6 nəfər çox imiş, üzərinə 6 gələrəm. Bunu hesablayaq. Kombinizon x-dan ikilisi, bu x vurulsun, x-1 bölünsün 2 kimi açaram. Bərabərdir, 21-x-də burada yazaram. Vurub açsaq, x kvadrat minus x bərabərdir. 21-i 2-yə vururam, eləyir 42, çıxılsın 2x. Digər tərəfə keçirsən, burada eləyər 6, 7, amma biri mənfidir, mənfi olan bu olacaq, çünki köklər cəmi müsbət mənfədədir. Demək, x-i burada mənfi götürə bilmərəm, həm sayın göstərir, həm də burada olduğunu nəzərə alsaq. Mənfi 7-ni atdıq, demək, x-imiz neçəymiş? 6-mış. Deyir, neçə oğlan oxuyur? Oğlanlar sayı nə idi? 15-6 gətirib yerinə yazsam, 15-6 bərabər 9. Demək, sinifdə 9 nəfər oğlan var imiş. Doğru cavabın D variantı. Üçüncü sual. NA vurulsun NB. Yəni, bu A çoxluğu ilə B çoxluğun element sayının hasilləri 20 verib. Sonra kəsişməni bizə 3 olaraq verib, bizdən birləşməni soruşur. Deyək ki, ümumiyyətlə, belə də yanaşa bilərik. Tutaq ki, A çoxluq olsun, bu B çoxluq olsun. Sadəcə mənə kəsişməni verib, kəsişməyə 3 yazdım. Bunu bilirəmmi, A, təkcə A-dan B-ni çıxardanda nə qalır? Bilmirəm. Ona görə bura X yazıram. Burada bir Y yazıram. Normal olaraq mənə veriblər ki, X plus 3 vurulsun 3 plus Y bərabər imiş 20. Amma məndən birləşməni soruşur. Birləşmə nədir? X plus Y plus 3-dür. Bunu soruşur məndən. Gəlin, baxaq görək ki, burada necə yanaşa bilərik. Əgər buranı 3 olaraq veribsəm,
Deyək ki, burada 20-nin hasili olaraq baxsaq, bilirsiniz ki, burada onsuz da natural ədədlərdir. Ya baxa bilərik ki, 4-5 olsun, ya 1-20 olsun, ya 2-10 olsun. 2-10 yaza bilmirik, çünki x-imiz mənfi ədəd olar. 1-10-20 yazan bilərik, x-imiz mənfi ədəd olar. Demək, bu 4 ilə 5 imiş də. X-in y-in olması önəmlidir, çünki burada x plus y hasilini soruşur. Demək, x-imiz 1, o y-i də biz burada 2 götürsək, gətirib yerinə qoysaq, onsuz da x plus y, yenə deyirəm. Burada x-in y-in bir önəmi yoxdur, onsuz cəm şəklində bizdən soruşur. 3 üstə gəlinsin, 3 eləyər 6, doğru cavabı A variantı. 4-cü sual, kəsişməsi boş olmayan A və B çoxluqları üçün N A çoxluğu ilə N B çoxluğunun hasilini 12 verib və bizdən birləşmənin ən kiçik qiymətini soruşur. Demək, kəsişmə boş deyilsə, ən kiçik qiymətini soruşduğuna görə kəsişməni böyük götürərəm də, düzdür, birləşmənin əgər kiçik qiymətini istəyirsəm. Və burada da baxırsınız ki, yenə də burada 1-12-də götürə bilərsiniz hasili, 2-6-da götürə bilərsiniz, 3-4-də götürə bilərsiniz. Amma birləşmədə bilirsiniz ki, yəni elementlərin cəmi olacağı üçün yaxın ədədlər olduğundan biz 3-4-ü götürməyimiz daha uyğundur. 3-4-ü götürəcəmsə, demək, əgər boş çoxluqda, yəni kəsişməsi də boş deyilsə, yəni ən az bir element daxildirsə, onda nə edərik? Bunların cəmləri olaraq nə götürərik? Maksimum, burada yəni biri digərinin alt çoxluğu olsa 4 götürərik cəmi birləşmənin. Doğru cavabım olar A variantı. Baxın, nə demək istəyirəm. Tutaq ki, deyək ki, elə bunların ortaq elementi 3 dənə olsun. B elementi də olsun da 4-dür deyə, burada 1-dir. Birləşmə nə olur? 4 olmuş olur. Və niyə görə 3-4-ü götürdük? Yaxın ədədlərin hasili 12 verdi. Yəni 3-4 cəmi onda ən kiçik olar. Məsələn, hasili bizə verilibsə, cəmin ən kiçik qiymətini soruşursa, hasildə bir-birini, yəni o hasili yaradacaq ən yaxın ədədləri götürməliyik. Məsələn, 1-nə 12 götürsəydi, daha uzaq idi, görürsünüz, onların cəmləri daha böyük edir, 13 eləyir. Və yaxud da 2-6-nın cəmi 8 eləyir və s. Keçək 5 nömrəni tapışırıqa. Deyir, ən az 2 elementi olan, ən az 2 elementi olacaq və kəsişməsi də boş olmayan. N-anı N-B-yə vurur, 30 edir. Yenə də burada seçmə yolu ilə 1-30, amma 1-30 olanmaz, çünki ən az 2 element olmalıdır. Bunu silirəm. Sonra hansısa ədədlər var? 2-15 var, sonra 3-10 var, sonra 5-6 var. Bu hallar var da. Mənə istəyir ki, amma birləşmə böyük olsun. Birləşmə böyüdürsə, mən baxıram, cəmləri böyük olan ədədlərə fikir verirəm. Ya bu olar, ya bu olar, 2 cəm. Çünki 5-in 6-da daha kiçikdir, yəni cəmləri 11 edir, məsəl üçün. Və kəsişməsi də boş element olmayacaqsa, deyirəm ki, tutaq ki, cəmin böyük olmasını istəyirəmsə, kəsişməni bir dənə götürərəm də. Yəni, heç olmasa 1 olmalıdır da. 1 olacaqsa, bura 1 element qalacaq, bura da qalacaq 14 element. Cəmləri nə qədər eləyəcək? 14-ün üstünə 2 gələcəm, eləyəcək 16. 14 üstə gəl ki, 16 doğru cavabım olar, E variantı. 6-cı sual. Kəsişməsi boş olmayan, yenə də kəsişmə boş deyildir. A-nın, NB-nin cəmin 13 verib və bu dəfə də birləşmənin ən kiçik qiymətini soruşur. Biri digərinin alt çoxluğu olacaq. Ən kiçik qiymət istəyirsə, biri digərinin alt çoxluğu olur əslində. Düzdür, şəkli belə çəkirəm, çünki biz bunun tam olaraq bilmirik, kəsişməsini nəzərə alaq. Amma biri digərinin alt çoxluğu olur ən kiçik qiymət istəyirsə birləşmənin. Onda yaxın ədədlər götürəm yenə də. 13-ün cəmi 13 olan ədədlərdən ən yaxınları. Bu olsun 6, bu olsun 7. Demək, 6-7-nin içərisindəsə, yəni 6 elementi çoxluq, 7 element olan çoxluğun içərisindəsə, yəni alt çoxluğudursa, onda birləşmə nə olar? 7 olmuş olar. Doğru cavabım B variantı. 7-ci sual. Biri digərinin alt çoxluğu olan alt çoxluğuymuş. A və B çoxluqları üçün biri digərinin alt çoxluğudur. N-anı təbii ki də A, B-nin alt çoxluğudur. Çünki B elementinin çoxluğu sayı A elementinin çoxluğu sayından çox imiş. Demək, A, B-nin içərisindəymiş. Bir şəkil olaraq da göstərsə, belə göstərək. İndi birləşməsini soruş. Birləşməsini soruşsa, təbii ki də B elementidir. Birləşmə, yəni biri digərinin alt çoxluğu olanda bu B-ni verəcək bizə. B-nin də element sayı nə qədərdir? 13-dür.
13-ün üzərinə gəlirəm. B-dən A-nı çıxardanda baxın. Sadəcə bu kənar hissə qalır. Əgər bunun 10 dənə elementi varsa, ortaqdılaraq bunun içərisində. Demək bunun kənarda olan 3 dənə elementi var imiş ki, sadəcə B-nin özündə var imiş. A-da yox imiş. B-də olub, A-da olmayan. Ona görə 3-ü də üzərinə gələrəm. Eləyər necə? 16. Doğru cavabım olar B variantı. 8-ci sual. Biri digərinin adçoxluğu olan, yenə də biri digərinin adçoxluğudur. Baxıram ki, A elementinin, A çoxluğunun element sayı, B elementinin çoxluq sayından az olduğuna görə demək, yenə də A çoxluğu B-nin içərisində imiş. Kəsişmə soruşub dəvə. Kəsişməzsə, biri digərinin adçoxluğu olanda kəsişmədə A elementini verəcək və bunu da 9 olaraq veriblər. 9-un üzərinə gələcəm. A-dan B-ni çıxardır. Baxın, A-nın içərisində B-ni çıxarsa, heç nə qalmır yerdə. A-dan. Çünki baxın bu var. Mən B-ni çıxardanda onsuz A da çıxmış olur. Heç nə qalmadığı üçün üzərinə içərisinə 0 da gəlsəm eləyər 9. Doğru cavabım burada da olar E variantı. 10-cu sual. Yox, 9 gəlir. İstəyirəm 9. A və B çoxluğu, A çoxluqların sayı cəmi 36-dır. Baxın, A çoxluqların sayı 2 üstü N üstünə hesablayırdı. Yəni, N-dən element var idisə, üstündə qüvvət şəklində yazırdıq, 2-nin qüvvət şəklində. Onda A-nın, məsələn, deyək ki, 2 üstü N, B çoxluğu içində K elementi varsa, K sayda elementi varsa, 2 üstü K yazaram. Bu 36-ymiş. Mənə deyir ki, indi A-la B-nin çoxluğunun elementlərinin sayı ən çox neçə ola bilər? İndi 2-nin qüvvətlərini yazsaq burada 36-dır da. 2 üstü 1 2. Sonra 4, sonra 8, sonra 16, sonra 32. Baxaq görə bunların hansını seçsək bizə cəmi 36 eləyər. Məsələn 32 ilə 4-ü seçsək 36 eləyir. Başqa varmı? Baxıram yenə də. Məsələn 16 16 olmaz. Elə bu imiş. Demək n-i məsələn 2 götürürəm. 2 üstü 2-də 4. 2, bu da K-nda 5 götürürəm. Birləşməsinin ən çox neçə ola bilir? 2 ilə 5-in cəmi neçə eləyər? 7. İndi N-i K-nı tapdıq. Amma yenə də belə bir şey vardı ki, birləşmə az da ola bilərdi 2, 5 olması. Yəni o demək deyil ki, elə 2 üstünə 5 gəlmək lazımdır. Bunun element sayını soruşursa. Niyə görə 2-nin üzərinə 5 gəldi? Əgər məsələn onların kəsişmələri boş çoxluqdursa, sadəcə elementlərin cəmidir bilirsiniz ki. Əgər kəsişmə varsa, orada fərqli anlayışlar çıxa bilər. Və yaxud da biri digərinin ad çoxluğu idisə cavab 5 də ola bilərdi. Cavabımız əslində 5. 5 kiçik bərabərdir x, kiçik bərabərdir 7. Bu aralıqda qiymətlər dəyişir birləşməsi. 5 olar o halda ki, biri digərinin ad çoxluğudur. 5 ilə 7-nin arasında bir ədəd olar ki, kəsişməsi 2-dən kiçik ədəd deyəndə digərinin ad çoxluğu deyildir. Məsələn, 1 və yaxud da digər ədədlərdir. 7 o halda olar ki, heç ümumiyyətlə kəsişmirlər. Ən çox deyəndə də təbii ki, də kəsişməməyi nəzərə alırıq. Doğru cavabım burada C variantı. 10-cu sual. A və B çoxluğun, A çoxluğun sayının cəmi, yenə də A çoxluğun sayı 2 üstü N üzərinə gəlsin, 2 üstü K. Bərabər də 24 yazdım. Yenə burada yazıram 2, 4, 8, 16, sonra 32. Bura qədər yazdım. Çünki 32 yazda ehtiyac yoxdur yazmağa. Çünki 24 cəmi 32 necə ola bilər ki? 2 üstü 5 yoxdur ümumiyyətlə. 16-nın üzərinə 8 gələndə 24 elədiyi üçün 2 üstü 3 üstə gəlsə bu 2 üstü 4 imiş. Demək, N-i 3, K-nı da 4 olaraq götürdüm. İndi kəsişmənin ən çox neçə ola bilər deyirsə kəsişmə. Demək, bir digərinin ad çoxluğu olur. Onda ən çox neçə ola bilər? 3 ola bilər. Kəsişməni deyir ki, çoxluğun ad çoxluqları sayını çox. Hə, ad çoxluq sayını soruşur. Demək, kəsişmənin element sayı çox olacaq. Dedik ki, 3 oldu. Bunu da ad çoxluqların sayını hesab olacaq. 2 üstü 3, say 3-də axı. 2 üstü 3 eləyəcək 8. Doğru cavabım E variantı. Keçək 11 nömrəli tapşırığa. Boş olmayan A və B çoxluqlarının elementlərinin sayı uyğun olaraq M, N-dir. Deyək ki, məsələn, N-A, M olsun, uyğun olaraq deyirdi, onsuz da B-də N olsun. Bu çoxluğun ad çoxluğun sayları hasili 2 üstü M ilə 2 üstü N 32 olub. Onda necə yazaram? 2 üstü M plus N bərabərdə 2 üstü 5-dirsə, M plus N nə olub? 5-ə bərabərdir, bunu bildik. Deyir, M-in hasili ən böyük qiymət istəyir.
Ən böyük qiymətini istəyirsə baxın, burada 1, 4 yazaram, 2, 3 yazaram. Hansının ən böyük istəyirsə cəm verəndə, hansının ən böyük istəyirsə o ədədləri yaxın götürməli. 2 ilə 3 neçə eləyəcək? 6. Doğru cavabım A variantı. 12-ci sual. N elementi A çoxluğu ilə, N elementi A çoxluğu ilə, elementli A çoxluğu ilə. Demək, N-amız N elementi də indi. N plus 1 elementdir, B çoxluğun A çoxluqları sayı cəmi. Demək, 200-dür N, üstə gəlsin 200-dür N plus 1, bərabər imiş 48-ə. 200-dür N, üstə gəlsin 2 vırılsın 200-dür N, bərabərdir 48 isə. 3 vırılsın 200-dür N, 48-dir. 200-dür N, bərabərdir 16-dirsə, bunu da 200-dür 4 yazsaq, N-imizin 4 olduğunu tapdıq. Biri 4 elementiymiş, biri də 5 elementdir. 5 çoxlu element sayını tapın, elə bunu soruşur, 5 eləyər, doğru cavabın B variantı. 13-cü sual. N elementli A çoxluğu ilə N plus 2 elementdə yenə də eyni bir sualdır. A çoxluqlarını cəmi verib. 200-dür N, üstə gəl, 200-dür N plus 2 bərabərdir 40-a. 200-dür N vırılsın, 200-dür 2, yəni 4, vırılsın 200-dür N bərabərdir 40 olaraq yazsam. 5 vırılsın 200-dür N bərabərdir 40-dirsa, 200-dür N bərabərdir 8, N də bərabərdir buradan 3, çünki bunu 200-dür 3 kimi yazarıq. Nə soruşur bizdən? Deyir, A ilə B-nin çoxluğunun elementlərin sayı ən az neçə olar? Yəni, birləşmənin element sayı ən az neçə olar? Biri oldu 3, biri də oldu 5. Birləşmənin ən azını yenə də soruşursa neynir? Biri digərin alt çoxluğu olmuş olur. Alt çoxluğu da olanda, demək, element sayı 5 olar. Böyük olan yəni. Doğru cavabım D variantı. 14-cü sual. 1 minus 3x, burası x plus 1 üzərində 8-in dərəcəsinin qüvvəti. Çox hədisin standart şəkildə yazışında dərəcəsi 5 olan həddin əmsalı. Dərəcəsi 5 olması üçün mən bunu açmaq məcburiyyətində deyiləm. Baxıram ki, dərəcənin 5 olması üçün burada x bir dənə var. X-dür 1, 5 olması üçün x-dür n bərabərdir, x-dür 5 yaraması üçün n neçə olmalıdır? 4. Demək, burada dərəcəsi 4 olana baxmalıyım. Dərəcəsi 4 olmaq üçün də birinci hədd olduğundan 8 üzərində, 8-dən neçə yazacağım? 4 yazacağım. X-dür 4, 1 üstündə 4, bu da eləyər 8-dən 4-ü. 8, 7, 6, 5 bölünsün, 2, 3, 4. Bununla bu getdi, 2, 2, 5, 10, 70. Bu 70 elədi. 70-i neçəyə vuracam? 1 minus 3x-ı. Elə bir ki, vururam 70x üstü 4-ə. Bunu da vuranda sadəcə bizə x üstü 5 lazımdır deyə mənfi 3-ü 70-ə vuraram x üstü 5. Eləyər 3, 7, 21, 210 x üstü 5. Bir bu oldu, 210 elədi. İndi baxaq görə biri də varmı? Bəli, biri də var. Hansıdır biri? Təkcə bu məsələn 1 də bura vurulur da. Normalda 2 ət olduğundan 1 məsələn burada burada indi x olana vurdu. X-dür 4-ü, x-dür 1-ə vuranda x-dür 5 elədi. Amma ədədi sadəcə olaraq x üstü 5-ə vursa burada bir dəfə də x-dür 5 olar. Ona görə bir dəfə də x-dür 5 olana baxıram. 8-dən üçlüsü x üstündə 5 bir də 1 üstündə 3. Buna da baxaq. Bu eləyəcək 8 vırılsın, 7 vırılsın, 6 bölünsün, 6 vırılsın, 2 üstü 5. 6-la getdi, 7, 8-im 56, 2 üstü 5. Bir də bu var. İndi deyir ki, bizə 2 üstü 5 olan həddin əmsalının tabında bu mənfisi ilədir. Mənfi 2 üstü 10, 2 üstü 5. Üstünə gəlirəm 56, 2 üstü 5-ə. 2 üstü 5 lazımdır, sadəcə əmsallarını cəmləyəcək. Mənfi 210-ın üzərinə 56 gəldikdə eləyəcək 100, mənfi 154. 2-dür 5. Burada 5 yazmamışam, yazmayaq. Əmsalını istəyirdi, mənfi 154. Doğru cavabım C variantı. 15-ci sual. 2x minus 3 üzərində 5-ci dərəcənin qüvvəti. Çox hədisin standart şəkildə yazışında x dəyişən daxil olan hədlərin əmsalları cəmi tapın. X dəyişən daxil olan, məsələn, açıq əsaslı sonda bir dənə sərbəst hədd olacaq da. Onda demək, mən bütün hədlərin əmsallar cəmini taparam. Ümumi əmsallar cəmini taparam. Ondan çıxaram sadəcə sərbəst hədddir. Əmsallar cəmini də tapmaq üçün x gördüyümüz yeri 1 yazsaq, eləyər neçə? 2 minus 3 üzərində 5, eləyir mənfi 1 cavabı.
Demək, bütün əmsallar cəmi mənfi 1 imiş. Bu mənfi 1-dən çıxardıram nəyi? Sərbəst həddin, sadəcə sərbəst həddi. Çünki sərbəst hədd sadəcə x-ların əmsallar cəmidir də. Mənfi 3 üzərində 5 nədir? Mənfi 243-dür. Çıxardıram mənfi 243-ü. Eləyir mənfi 1 üstə gəlsin 243. 242. Doğru cavabı Y variantı. 16 nömrəli tapşırıq. 2x-1 üzərində 10-cu dərəcənin qüvvəti. Çox hədsin standart şəkildə yazışında x dəyişən daxil olan hədlərin əmsallar cəmisidir. Yenə də eyni tipi sualdır. Yenə də dəyişən yerinə 1 yazıram. 2-dən 1 çıxardıram. Üzərində də 10 elə 1 eləyir. 1-dən çıxardacaq nəyi? Sərbəst həddi. Sərbəst hədd nədir burada? Sərbəst hədd mənfi 1 üzərində 10-dur da. Eləyəcək 1. 1-dən də 1 çıxardım, eləyə 0. Doğru cavabım olar D variantı. 17 nömrəli tapşırıq. 2 üstə 3, vırılsın 3, vırılsın. A minus 2 faktorial bərabərdir. B minus 3 faktorial. Bərabərliyini əsasən A plus B cəminin ən kiçik qiymətini tapın. Ümumiyyətlə, bu neçə eləyir? 24, vırılsın A minus 2 faktorial bərabərdir. B minus 3 faktorial. Bu 24-də 4 faktorial kimi yazsam, aha, İndi bizə deyir ki, bunun ən kiçik qiymətini istəyirsə, demək B-nin də, A-nın da yerinə ən kiçik qiymətlər yazmalıyam. Bunun üçün də bunların özləri ən kiçik olmalıdır. 4 faktorial burada varsa, tutaq ki, mən bunu düşünürəm ki, 1 olsun. 1 olması üçün, baxın, burada 3 də ola bilər, 1 faktorial da 1 eləyir, amma 0 faktorial da 1 elədiyi üçün, onda A-nın kiçik qiymətini, yəni A-nı 2 olaraq götürürəm. A 2-dirsə, sadəcə 4 faktorial qalır. Demək, B minus 3 faktorial 4 faktoriala bərabərdirsə, B minus 3 bərabərdir 4, B bərabərdir neçəyə? 7-yə. B-ni də 7 tapıram. A plus B-nin ən kiçik qiyməti nə olar? 2 üstündən 7 gəlsəm, eləyər 9. Doğru cavabı 9 D variantı. 18 nömrəli tapşırıq. 2 üstə 4, vırılsın 3 üstə 2, vırılsın 5. Vırılsın M minus 2, faktorial bərabərdir M minus 5 faktorial. Bu dəfə də yenə eyni tipi sualdır. Bunu açıq, bu 16 vırılsın 3 üçün 9, 45. 45-i də 16-ya vırsaq neçə eləyəcək? 450 üstə gəlinsin, 6-ya da vırsa 45, 90, 3, 9, 20, 270 eləyər 720. 720 daha 6 faktorialdır. 6 faktorial vırsın M minus 2 faktorial bərabərdir M minus 5 faktorial. Yenə də burada bunu 1 kimi götürsəm, 1 kimi götürmək üçün də M-i 2 götürəm, yəni 0 faktorial da 1 deyə. M 2-dirsə sadəcə qalır 6 faktorial. M minus 5 faktorial bərabərdir 6 faktorialsa M minus 5 bərabərdir 6, M bərabərdir 11-ə. Demək, N 11, M 2 tapdıq. 11-in üzərində 2 gələrəm. 13 cəmlərə ən kiçik 13 olar. Doğru cavab C variantı. 19 nömrəli tapşırıq. Bir çoxluğun 2 elementdə A çoxluqların sayı. A çoxluq sayı N-dən 2 götürür. N elementli çoxluğun 2 elementdə A çoxluq sayını götürürsə, kombinizon N-dən 2-dir elə. Sayı ilə 4 elementdə A çoxluqların sayı, yəni N-dən 4 bir-birinə bərabər imiş. Bərabərdirsə, burada nədir? 2 ilə 4-ün cəmi neçə eləyir? N bərabərdir 2 üstə 4, bərabərdir 6-ya. Deyir ki, indi bu çoxluğun, N-i 6 tapmışıq deyə, 6 elementdə çoxluğun 3 elementdə A çoxluqların sayısıdır. 6 vırılsın, 5 vırılsın, 4 bölünsün, 6, 20. Doğru cavab olar D variantı. Test 6-nın sonuncu, 20-ci sualına baxırıq. A çoxluğun bizə verib ki, 1, 2, 3, 4, A, B, C, D, Y, F, 6, 8, 10. Aha, deyə verilmişdir, 2, 3, 6 elementlərin iştirak elədiyi. Bizə deyir, 2 iştirak eləsin, 3 iştirak eləsin, 6 iştirak eləsin. Və ancaq B-sə iştirak eləməsin, onda B-nin üzərinə x çəkirəm, B-nin də C-nin üzərinə. İştirak etmədiyi 8 elementdir. Baxın, 8 element dediyi halda, amma 3-ün şərt olaraq verib. Yəni, 8 elementdən deyir ki, 3-ün mən dediyim olsun, amma 5-in də nə istəyirsənsə seç arasından. Amma B-sə də olmasın içərisində. Baxıram ki, 2, 3, 6 seçilibsə, 2-nin də üzərinə xətt çəkirəm, 3-ün də üzərinə xətt çəkirəm, 6-ın da üzərinə xətt çəkirəm və bunların arasından neçə dənə ədəd qalıbsa? 1, 2, 3, yəni neçə dənə element qalıbsa? 1, 2, 3,
4, 5, 6, 7, 8 dənə. 8 dənədən neçəsini seçə bilirəm? 3-ünü seçmişəm. Normalda 8 element seçməliyəm, amma 3-ü seçilib deyə yerdə qalır 5 dənəsi. Mən 5 dənə də artıq 5-ini seçə bilirəm sadəcə. 8-in 5-lisi bu da eləyir. 8-in kombinasyonu 8-in 3-lüsü deməkdir bu. 8 vurulsun, 7 vurulsun, 6 bölünsün, 6, 7, 8-in 56. Demək, açıqlıqların elementi açıqlıqların sayı 56 dənə olar. Doğru cavabım A variantı. Test 6-nın sonuncu sualı idi. Dinlədiyiniz üçün təşəkkürlər.